dünya seyahatimi devam edirəm. Allah koysa dünyanın karış karış gelme fikrim var. Her imkanı Allah'ın el yakındadır. Məcid nəcəldə. Məcid tak. Mən bu dəqiqə Almatada, Qazaxıstandayım. Media Alatau dağlarına səyahətə qalxıb funikulyorla. Yaxşı gözəl yerlərdir. Soyuq şaxtalı, boranlı dağlar. Bu gün ayın 9-u oktyabr. Burtarda qış ablabası var. Aşağı baxın, zəhmət olmaz. Orada çox gözəl yerlər var. Mən bir dəqiqə sizə bana göstərim. Görürsünüz. Qəşəng mənzərələr. Uca dağlar. Alatau dağları və yüksək zirvəsi. Qarlı zirvə. Alatau dağı. Dağ silsiləsi. Bunun arxasında Kitaydır artıq. Yəni Çin, Çin dövlətdə, Çin. Maşınla da ora qalxmaq mümkündür. Görürsüz, yol var. Mən hal-hazırda buradayım. Dünya səyahətimi davam edirəm. Allah qoysa dünyanın qarış-qarış gəlmək fikrim var. Hər imkanı Allahın. Hal-hazırda Alatau dağlarına doğru gedirik. Alatau. Çox gözəl yerdir. Qəşəng. Aşağıda axan çay. Alatau dağından gələn çay. Çay oradan Qarlı dağların zirvəsindən axıb gəlir. Təsəvvür edirsiniz. Həyat. Çay, nə at? Hər şey buradadır. Güneş bizi üzü zirvədən baxır. Təsəvvür edirsiniz. Dağların qoynunda yollar, axın çaylar. Uca qarlı dağlar. Mən Elşən Mistanlı. Bura Qazaxıstandır. Alatau dağları. Qazaxıstanla Çini ayıran böyük dağ silsiləsi. Hündür Alatau dağları. Görürsünüz qarlı zirvələr və gözəl mənzərə. Çox hündür dağlar. Qəşəng mənzərəli, qarlı, amma o qədər də soyuq deyil. Mən bura bu gün gəldim. Bu gün ayın 9-u oktyabr 2012-ci il tarix. Hal-hazırda mən 2400 metr hündürlükdən Alatau dağlarını düşürəm. Alatau dağlarının ən yüksək qilləsi 4900 metrdir. Sadəcə biz mən onun yarısına qədər baxdım. Çox gözəl mənzərədir. Hal-hazırda indi biz Almataya doğru aşağı düşürük. Qəşəng yerlər səyahət elədim. Alatau dağlarını gördüm. Çin dövləti ilə Qazaxıstan dövlətini ayıran bir dağ silsiləsi. Alatau. Başı həmişə qarlı olan dağlar. Əla. Bu da bir tarix. Həyatımın bir yenilməz və silinməz səhifəsi. Mən də Şəmistan var.